Bayram Məmmədov Azərbaycan ictimai-siyasi həyatında büt tabularını qıran və dissidentlik dəyərinin ən ideal nümunələrindəndir. Çok təəssüf ki, bayramı tez çəkdik. Bu kitab deməli Azərbaycan cəmiyyətində mühüm rol oynaya biləcək və gənclərin fəaliyyətinə töhfə verə biləcək bir kitabdır. Hansı ki, deməli bu kitabın məğzi nədən ibarətdir? Dünyanın müxtəlif yerlərində avtoritar rejimlərə qarşı mübarizə aparan və demokratik dəyərləri aşılayan şəxsiyyətlərin həyatından xatirələr, onların həyatı barədə müxtəlif tədqiqatlar bu məqalələrdə öz yerini tapmışdır. Bunun içində mənim özümün tərcümə elədiyim bir neçə mətn də var ki, hansı ki, əvvəlki illərdə tərcümə eləmişdim və düşünürdüm ki, bizim cəmiyyətdə çox lazımlı mətnlərdir. Bunların hamısı başdan ayağa dissidentlər haqqında deyil. Məsəl üçün, burada Əziz Nesin'in bir hekayəsi var, biraz belə siyasi çalarlı hekayə, amma bir it haqqındadır, Tarzan adlı it. Dərdim mətinlər haqqında qısaca sizə məlumat verəm ki, kitabı oxuyarkən sizə, yəni sizdə bir ön maraq yaradım ki, ki bunu oxuyasınız. Qabağa zillənib baxıram, bir də gördüm bayram gülür. Deyirəm, nəyə gülürsən? O bir oligarx olur, Rusiyada. Gürcüstanda demokratik evə getmədi. Əsl əməliyyatçı kimi maçlı bir kənarda saxlayıb. Cəmiyyət olaraq, Azərbaycan gəncliyi olaraq, Azərbaycan xalqı olaraq çox şeydə bayrama borclu qaldıq. Yəni, çalışacaq indi ömür vəfa eləsə, imkan versə, onun yaşatdığı ideyaların, Azərbaycanda dominant ideyalara çevrilməsinə nail olaq. Bayramın mübarizəsinin Azərbaycanda həqiqi məntiqi nəticəsinə qovuşmasının şahidi olaq. Azərbaycanda həqiqi qələbəyə nail olaq, amma yenə də minnətdarlığımı bildirirəm ki, bu tip tədbirlər var. Yenə də minnətdarlığımı bildirirəm o insanlara ki, bu ideyaları yaşadırlar və bu ideyalar uğrunda məhrumiyyətlər yaşamağa davam edirlər. Bu kitabı çap etməkdə məqsədimiz odur ki, Nida Vətəndaş Hərəkatının yarandığı gündən bəri müəyyən bir məqsədləri var. Demokratik dəyərlərin Azərbaycanda əsasən təbliğatına yönəlib. Bu təbliğatın formalarından biri də Nida Vətəndaş Hərəkatı kitab çapına üstünlük verərək etmişdir. Dissidentlər kitabı dünyada və Azərbaycanda demokratik dəyərlərin təbliğatında önəmli rol oynamış şəxslərin bir növ həyatından, onların görüşlərindən, avtoritar rejim haqqında fikirlərindən bəhs edir.